bugün Bakının Binəqədi, həmçinin Masallı, Kürdəmir və Yardımlı rayonlarında qaz təchizatında fasilə yaranacaq. RTV xəbər verir ki, bu barədə Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilir ki, Alatava qaz paylayıcı stansiyasında Tiblisi prospekti qaz xəttində Kürdəmir və Sığırlı ölçülü qovşaqlarından qidalanan orta təzyiqli yeraltı qaz xətlərində, Ordahal Yardımlı yüksək təzyiqli magistral qaz kəmərində aşkar olunmuş qaz sızmalarının ləğv edilməsi və kəmərin 12,4-cü kilometrində yol keçidində futlərin yenilənməsi, eləcə də Masallı sənaye qaz ölçü qovşağı üzərində quraşdırılmış kollektorun girişində tənzimləyici qurğunun quraşdırılması ilə bağlı aprelin 30-da saat 9-dan Kürdəmir və Sığırlı, saat 10:00-dan isə Masallı sənaye, Əngəvül ölçü qovşaqlarında və Tiblisi prospekti qaz xəttində qaz təchizatı dayandırılacaq. Təmir işləri aparılan müddətdə Binəqədi, Məmmədəmir Rəsulzadə qəsəbəsinin Koroğlu, Üzeyir Hacıbəyov, Faiq Rüstəmov küçələri və Masallı rayonlarının bir hissəsinin, Kürdəmir və Yardımlı rayonlarının isə tam olaraq qaz təchizatında müvəqqəti fasilə yaranacaq.